Eltim zəng vurdu ki, həyətdəki ağac bu il yaxşı albalı gətirib, gəl yığ, çəkilişini elə, nə hazırlayırsan hazırla. Getdim gördüm oba köçüb, yurdu qalıb. Elə əli çatan uşaqlar dartıb, yoluşdurub yeyiblər, elə də bir şey qalmayıb. Dedim biraz neynə yığım, çəkiliş üçün çəkeyim, qalanın bir nəfərə deyərəm, mənə gedər bazarda qəşəng buna oxşayan albalı alar. Özdə gedəndə dönə-dönə tapşırdım ki, bax yaxşısı olsa ala, pis olsa götürmə, neynirik ki? Bir də onda gördüm gedib bazara. Yaxşısından 200 qram olub yox imiş. Ertəsi gün üçün dedim neynə sifariş ver, gedib götürərsən. Mənə hə deyib yenə öz bildiyini eləyər. Bir də onda gördüm əlində bir paket albalı. Deyir bunu sən almışam, o 200 qram yaxşını da yemək üçün almışam, elə belə yeyim. Sabahları ondan da gətirərəm. Yadınıza gəlirsə keçən dəfə də sarımsaq dalıca göndərəndə gedib Çinin sarımsağını almışdı. Bir nəfər albalı elə olmaz, bax belə olar. Mənim də yolum Bakıya düşmüşdü. Dedim elə rast gəlmişkən özüm albalımı alım. Qəşəng seçdim, gəldim evə. Albalıları yuyub saplağını təmizlədikdən sonra tumunu çıxarmağa başlayıram. Hamısını bitirib iri bir qaba yığıram. Yaxşıca əzişdirdikdən sonra qazana alıb 20 dəqiqəlik orta atəşdə bişməyə qoyuram. Ara bir qarışdırmağı isə unutmaq olmaz. 1 kilo təmizlənmiş albalıya yarım kilo şəkər tozu əlavə edirəm. Şəkərini də töküb qarışdırıram. 20-25 dəqiqədə orta atəşdə belə bişməyə qoyuram. Bundan sonraki mərhələdə sırf mürəbbəni necə hazırlayırsınızsa elə nəzarət edin. Bunun mürəbbədən fərqi isə susuz, qatı, bəzən də jeli kimi alınmasıdır. Bu əsasən konfitür hesab olunur. Bunu dondurmanın, desertlərin, şirniyyatların yanında servis edə bilərsiniz. Xırda köpüklər yarandıqdan sonra demək olar ki, hazırdır.
Kəfini ortasına yığıb salfet üsulu ilə təmizləyirəm və salam steril bankaya yığıb saxlaya bilərsiniz. Rezin. Gedək çığırtma eləyək. Maşallah. Kendi şahına balon, kendi şahı. Güller. O günlerde açtı, bitirdi. Ondan sonra budadım. Bunlar da açtı. Budadığım yere bakın. Baba budadım. Düzgün budamada dərhal bu boyda bir cəngavər. Fikir verirsiniz, budadım. Əlimə fikir verməyin, alvalı eləmişəm, amma qorxdum ya, əlimdən bu nədir? Utandım. Hə, buradan budamışam, bu cəngavər. Sonra bunlar da hamısı açdı, budadım, təkrar bir də. Eyni bu, budadım bir də. Buna baxın elə. Gözəllik, cappuccino, frappuccino. Ağaçda yarpaqların arasında gizlenen son alma. Alça. Bu nədir?